Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Azərbaycan Prezidenti İlham Əliyevin iyun ayında əmək haqlarının artırılması ilə bağlı imzaladığı sərəncamlar qüvvəyə minib. Publika.az xəbər verir ki, 1 sentyabr tarixindən dövlət ümumi təhsil müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin əmək haqqının artırılması haqqında və dövlət peşə təhsili müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlərin, idarəetmə və təlim fəaliyyəti ilə məşğul olan işçilərin əmək haqlarının artırılması haqqında sərəncam qüvvəyə minib. Belə ki, dövlət ümumi təhsil müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin, dövlət peşə təhsili müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlərin, idarəetmə və təlim fəaliyyəti ilə məşğul olan işçilərin aylıq vəzifə maaşları orta hesabla 20% artırılıb. Bundan başqa, Azərbaycan Respublikası Müdafiə Nazirliyinin hərbi qulluqçularının aylıq pul təminatının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının artırılması haqqında sərəncam da bu gün qüvvəyə minib. Müdafiə Nazirliyinin hərbi qulluqçularının aylıq pul təminatı vəzifə maaşlarının orta hesabla 40% həcmində artırılıb. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev iyunun 18-də imzaladığı Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin xüsusi rütbəsi olan əməkdaşlarının aylıq pul təminatının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının artırılması haqqında sərəncam da bu gün qüvvəyə minib. Nazirliyin xüsusi rütbəsi olan əməkdaşlarının aylıq pul təminatı vəzifə maaşlarının orta hesabla 40% həcmində artırılıb. Həmçinin Dövlət Təhlükəsizlik Xidmətinin və Azərbaycan Respublikası Xarici Kəşfiyyat Xidmətinin hərbi qulluqçularının aylıq pul təminatının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşları orta hesabla 40% həcmində artırılması da qüvvəyə minib. Azərbaycan Respublikası Xüsusi Dövlət Mühafizə Xidmətinin hərbi qulluqçularının Ədliyyə Nazirliyi Penitensiar Xidmətinin, Dövlət Sərhəd Xidmətinin, Dövlət Miqrasiya Xidmətinin əməkdaşlarının da 1 sentyabr tarixində maaşları artırılıb. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyinin tabeliyində olan qurumlarda 200-dən çox vakant yer üzrə işə qəbul elan edilib. Nazirlikdən publika.az-a bildirilib ki, əsasən aqronom, baytar feldşeri, baytar həkimi, laborant və traktorçu vakant yerləri üzrə işçiyə ehtiyac var. Bildirilir ki, bu ixtisaslar üzrə təcrübə, təhsil, ixtisas, fərdi keyfiyyət tələbləri uyğun gələn şəxslər Kənd Təsərrüfatı Nazirliyinin İnsan Resurslarının İdarə Edilməsi şöbəsinə müraciət edə bilərlər. Vakant elan olmuş iş yerləri üzrə vəzifə maaşları müxtəlif ixtisaslar üzrə 250-520 manat arasında dəyişir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 21 dəfə pozub. Müdafiə Nazirliyindən publika.az-da verilən məlumata görə, Ermənistan Respublikasının Oyanberiyan rayonunun Voskepar kəndində yerləşən mövqeylərdən, Qazax rayonunun Aşağı Əskipara kəndində, Berd rayonunun Çınarı kəndində yerləşən mövqeylərdən, Tovuz rayonunun Əsrik Çırdaxan kəndində yerləşən mövqeylərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Çiləbürt, Ağdam rayonunun Şıxlar, Yusifcanlı, Mərsili, Füzuli rayonunun Qaraxanbəyli, Kürdlər kəndləri yaxınlığında həmçinin Göranboy, Tərtər və Ağdam rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən də ordumuzun mövqələri atəşə tutulub. Düşmən cavab atəşi ilə susturulub, itki yoxdur. Xəbəri Müdafiə Nazirliyi yayıb. Müxalifətin hakimiyyət iddialarını reallaşdırmaq üçün qanuni resurslarının çatışmazlığı və iddiaların həyata keçirilməsi naminə istənilən üsul və vasitədən faydalanmağa hazır olması onun siyasi prosesin təhlükəli və eyni zamanda arzuolunmaz iştirakçısı olmağa sürükləyir. Ayrı-ayrı ölkələrin siyasi tarixindən göstərilən səbəblərdən müxalifət qüvvələrinin ifrat siyasi radikalizmə yuvarlanması, inqilabçı hərəkatlara, radikal dini dəstələrə və hərəkatlara, anarxist, hətta terrorçu təşkilatlara çevrilməsinə dair kifayət qədər misallar gətirmək mümkündür. Bunu ölkədə demokratiyanın azlığı ilə əsaslandırmağa çalışanlar öz iddialarında qətiyyən səmimi deyillər. Sonxəbər.az trendi istinadən xəbər verir ki, bunu baş nazirin müavini, hakim yeni Azərbaycan partiyasının sədr müavini, icra katibi Əli Əhmədov mühacir müxalifət, vətənə xidmət yoxsa xəyanət adlı məqaləsində bildirib. Əli Əhmədov qeyd edib ki, müxalifətin ictimai dəstəyinin azlığının demokratiyanın azlığı kimi cəmiyyətə təqdim edilməsi cəhətləri yeni deyil. Bu, çoxdandır ki, nəinki vərdiş halına çevrilib, həm də siyasi taktika dərəcəsinə qaldırılıb. Müxalifətin mahiyyətinin və siyasi davranış üsullarının radikal şəkildə dəyişməsinin geniş yayılmış formalarından biri mühacir müxalifətçilikdir.
ölkə daxili siyasi proseslərə kənar müdaxilələrin sınaqdan keçmiş vasitəsi rolunda çıxış etməsi onun ən başlıca təhlükəsidir. Mahiyyət etibarilə mühacir müxalifət və məlum 5-ci kolon hadisələri bir medalın iki üzüdür. Hər ikisi ölkə daxili siyasi proseslərdə xarici maraqların təmsilçisi rolunu oynayır, hətta həmin maraqların həyata keçirilməsində vasitəçilik xidməti göstərir. 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində Avropa ölkələrində Osmanlı imperiyasına qarşı məkirli planların hazırlandığı bir zamanda orada sığınacaq tapan türk müxalifətinin imperiyanın sonrakı acı taleyində günahları az olmamışdır. Mühacir müxalifətin xüsusi xidmət orqanları tərəfindən idarə olunmasına dair ölkələrin tarixindən də artıq təsdiqini tapmış faktlar göstərmək mümkündür və bu faktlar hamıya məlumdur. Təəssübləndirici haldır ki, Azərbaycan müxalifətinin müəyyən kəsmini mühacir müxalifət təmsil edir. Onun Azərbaycan əhalisinin maraqlarını ifadə etmək imkanlarının olmaması bir yana, asanlıqla, bəlkə də həvəslə xarici dairələrin təsiri altına düşmək təhlükəsi kifayət qədər yüksəkdir. Əvvəla, mühacir müxalifətin sığınacaq tapdığı ölkənin xüsusi xidmət orqanlarının təsirindən özünü qorumaq şansı ümumiyyətlə yoxdur və bu səbəbdən sonuncunun nəzarəti altında fəaliyyət göstərməyə məhkumdur. Digər tərəfdən isə o, istənilən maraqlı tərəflər üçün tam açıq, müdafiəsiz hədəfdir. Necə deyərlər, göydən düşmə fürsətdir. Bu baxımdan, onun digər ölkələrin xüsusi xidmət orqanlarının təsiri altına düşmək təhlükəsi də mövcuddur. Habelə, mühacir müxalifətin könüllü olaraq xarici xüsusi xidmət orqanlarının təkliflərindən faydalanmaq istəyi də istisna deyil. Əli Əhmədov vurğulayıb ki, Azərbaycanın mühacir müxalifətinin siyasi ritorikası və fəaliyyət metodları onun maraqlı xarici qüvvələrin təsiri altında düşməsi ehtimalının kifayət qədər yüksək olmasından xəbər verir. Azərbaycanın mühacir müxalifətinin müxtəlif ölkələrdə bu rolu icra etmiş qrupların klassik sxeminə tam uyğun şəkildə formalaşıb fəaliyyət göstərməsi tarixi paralellərlə isbat olunur. Müxalifətin milli maraqların əleyhinə çıxmağa hazır olan uğursuz nümayəndələrinin siyasi mühacir qismində xarici ölkələrə toplanması və onlardan Azərbaycanın əleyhinə müxtəlif formalarda istifadə edilməsinə dair məlum faktlar deyilənin ən sadə sübutudur. Mühacir müxalifətin əsas təhlükəsi və buradan da irəli gələn arzu olunmazlığı onun hakimiyyətə deyil, dövlətə qarşı alətə çevrilməsindədir. Onun əli ilə aparılan total yalan və böhtan kampaniyasının ən uğursuz müqayisələrin ölkə əhalisinin itaətsizliyə, hətta qeyri-qanuni hərəkətlərə səsləməsinin başlıca hədəfi Azərbaycan dövləti, onun sabitliyi və əminamanlığıdır. Azərbaycanın nüfuzu iqtisadi və geopolitik maraqlarıdır. Onların hərəkətlərinin və fəaliyyətinin kökündə bütövlükdə milli maraqlar cəmiyyətin hər hansı kəsiminin mənafeyi deyil, mühacir müxalifəti maliyyələşdirən və bu səbəbdən də yönəltmək, istiqamətləndirmək hüququ qazanan xarici dairələrin maraqları dayanır. Nə qədər pərdələnməyə, vətənə xidmət donu geyindirməyə çalışsalar da, bu cür əməllərə yalnız bir ad vermək olar, vətənə xəyanət. Azərbaycan cəmiyyətində bunu hamı yaxşı anlayır və ona görə də mühacir müxalifətin anti-Azərbaycan, anti-milli fəaliyyətinin insanların sərt təpkisi sayəsində tam iflasa uğrayacağına şübhə yoxdur. Azərbaycanda ali təhsil müəssisələrinin tələbələrinə smart kartlar paylanacaq. Sonxəbər.az APA Economics istinadən xəbər verir ki, gələn ildən start veriləcəyi layihəni ilk olaraq Azərbaycan Dövlət İqtisad Universiteti ilə icra olunacağı gözlənilir. Bu kartlar vasitəsilə tələbələr həm universitet ərazisinə daxil olmaq, həm də ictimai nəqliyyatda gediş haqlarını ödəmək imkanını əldə edəcəklər. Layihənin icra mexanizmləri Avropa Kartlar Assosiasiyası ilə müzakirə olunub və bu təşkilatın loqosu kartın üzərində əks olunacaq. Tələbələr kartların funksionalını Avropa ölkələrinə səfər etdiyi zaman da istifadə edə biləcəklər. Hazırda Dilqəm Əskərov və Şahbaz Quliyevin azad edilməsi ilə bağlı Avropa İnsan Hüquqları Məhkəməsində kommunikasiya davam edir. Kommunikasiyanın bu ilin sonuna dək yekunlaşması gözlənilir. Sonxəbər.az bildirir ki, bunu özəl olaraq trendə Azərbaycan Vəkillər Kollegiyasının sədri Anar Bağırov deyib. Anar Bağırov bildirib ki, dövlət başçısının tapşırığına uyğun olaraq bu istiqamətdə bütün zəruri tədbirlər görülməkdədir. Kollegiya sədrinin sözlərinə görə bu ilin sonuna dək kommunikasiyanın yekunlaşdırılacağı gözlənilir və qısa vaxt ərzində işə baxılacaq. Dilqəm Əskərov və Şahbaz Quliyevin azad edilməsi ilə bağlı şikayət ərizəsi hazırlanıb və 2015-ci il may ayının 15-də Avropa İnsan Hüquqları Məhkəməsinə göndərilib. 2015-ci il iyunun 10-da Avropa Məhkəməsi tərəfindən ərizənin icraata qəbul olunması haqqında məktub alınıb və yazışmalara başlanılıb. Qeyd edək ki, 2014-cü ilin iyul ayında Rusiya vətəndaşı Dilqəm Əskərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcərdə öz atababa yurdlarını ziyarət etmək istəyərkən Ermənistan əsgərləri tərəfindən girov götürülüblər. İşğal altındakı Dağlıq Qarabağda Dilqəm Əskərov və Şahbaz Quliyev üzərində qanunsuz məhkəmə qurulub. Məhkəmənin qərarı ilə Dilqəm Əskərov ömürlük, Şahbaz Quliyev 22 il müddətinə azadlıqdan məhrum edilib.
Milli Məclisin Komitə sədri, Yeni Azərbaycan Partiyasının icra katibinin müavini Siyavuş Novruzov Müsavat Partiyası divanı tərəfindən ölkə başçısının səhhəti ilə bağlı müzakirələr aparmasına kəskin şəkildə etirazını bildirib. Son xəbər.az xəbər verir ki, Siyavuş Novruzov Amerikanın səsinə açıqlamasında yayılan xəbərlərin yalan olduğunu söyləyib. Prezident İlham Əliyevin səhhətində heç bir problem yoxdur. O hər gün saat 9-da iş başında olur. Axı İlham Əliyevin səhhətinə nə olub? Nəyi müzakirə edirlər? Özlərinin səhhəti pis olanda Prezident İlham Əliyevə, Mehriban xanım Əliyevaya müraciət edirlər. Siyasi mövqeyindən asılı olmayaraq, hər biri haqqında dövlət tərəfindən lazımi tədbirlər görülür. Ümumiyyətlə, indi nə baş verir ki, ölkə prezidentinin səhhəti ilə bağlı müzakirələr aparırsınız? Yenə də deyirəm, prezidentin səhhətində heç bir problem yoxdur. Mən rəsmi şəkildə bu açıqlamanı verirəm. Bu cür yalan məlumatları yayanlar düşmənlərdir. Prezident işinin başındadır, deyə Siyavuş Novruzov açıqlamasında qeyd edib.